Salamlar. Mən Həsənov Vaqif, Azərbaycan Tibb Universiteti Terapevtik Stomatologiya Kafedrasının dosenti, tibb üzrə fəlsəfə doktoru. Stomatologiya fakültəsinin ikinci kurs tələbələri üçün hazırlanmış mühazirəni təqdim edirəm. Mövzu: Sərt toxuma qüsurlarının adgezi plomblarla bərpa prinsipləri. Mühazirənin məqsədi: Müasir stomatologiyada dişlərin ən effektiv bərpa materialları ilə, yəni adgezi materiallarla bərpası prosesində ardıcıl həyata keçirilməli mərhələlər, onların birbaşa və dolayı üsullarla tətbiqi prinsiplərinin baza biliklərini çatdırmaqdan ibarətdir. Bildiyimiz kimi, müasir stomatoloji praktikada ən arzulanan plomb materialı adgezi plomb materialları hesab edilir. Yəni, dişlərin bərpası üçün ən estetik, ən ergonomik və xidmət müddəti ən uzun olan plomb materialları məhz adgezi plomb materialları hesab edilməkdədir. Beləliklə, dişin bərpası prosesində həyata keçirilməli olan mərhələlər aşağıdakılardır. Birinci mərhələ: plomblamaya hazırlıq. İkinci mərhələ: preparasiya. Və nəhayət üçüncü mərhələ: plomblama mərhələsi. Plomblamanın birinci mərhələsi 3 prosedurdan ibarətdir. Birinci: artikulyasyon kağız, ikinci anesteziya və üçüncü ağız suyundan izolyasiya. Birinci mərhələdə dişlər arasında dişləmdə artikulyasyon iz buraxan, surət çıxaran kağız dişlədilir. Bu preparasiyadan başlamamışdan öncəki ilk əməliyyat sayılır. Məqsədi isə dişlədilən zaman dişin mina qatında izlər düşür. Həmin iz nahiyələrinin gələcək preparasiyada maksimum qorunmasına nail olmaqdan ibarətdir. Buradakı məqsəd dişin həmin nahiyələri daha möhkəm, daha çox yük daşıyan olduğuna görə preparasiyada həmin zonaları imkan daxilində qorunmasına yönəlmiş bir preparasiya həyata keçirilmək haqqında düşünülür. İkinci, anesteziya. Anesteziya bütün hallarda edilməlidir. İstisnalarda mövcuddur. Yəni pulpası sağlam olan bütün dişlərdə aparılan əməliyyatların böyük və kiçikliyinə asılı olmayaraq dişlər anesteziya edilməlidir. Ya naqili, ya infiltrasyon anesteziyalar. Amma əgər dişin pulpası kənarlaşdırılmışsa belə, yəni diş endodontik müalicəyə məruz qalmışsa belə, diş ətinə yaxın nahiyələrdə əməliyyatlar həyata keçiriləcəksə, bu halda da istisna olaraq dişlərin keyləşdirilməsi məcburi hesab edilir. Və üçüncü, ağız suyundan izolyasiya etmək. Ağız suyundan izolyasiya etmək ağız separatorları, yastıqçıqlar, müasir stomatologiyada isə kafferdam, rabberdam sistemi və retraksiyon saplardan ibarətdir. Və sonraki izahlarımızda biz bunlara daha təfsilatı ilə aydınlıq gətirəcəyik. Və ikinci mərhələ, preparasiya mərhələsi. Preparasiya latın sözü olub, preparatio hazırlama sözündən götürülüb, patologiyaya uğramış diş toxumalarının kənarlaşdırılması, dişin formasını, funksiyasını və estetikasını bərpa edə biləcək plomb materiallarının yaxşı yapışmasını təmin edə bilmək məqsədi ilə dişə edilən mexaniki müdaxiləyə deyilir. Bu haqda bir qədəm geniş məlumat verək və preparasiyanın
qoyulan universal tələblər və onların mərhələləri haqqında biraz geniş izahlar verir. Preparasiya üçün universal tələblər. Bu tələblər patoloji toxumaların boşluqdan maksimal təmizlənməsi, ikinci tələb intakt, yəni sağlam toxumaların maksimal qorunması və altında dentin olmayan minanın yonulması. Patoloji toxumaların boşluqdan maksimal təmizlənməsi gələcək ağırlaşmaların qarşısını almaq üçün vacib şərtlərdən biri hesab edilir. Yəni ki, qeyri-karies və ya karies mənşəli sərt toxuma xəstəliklərində biz dişləri preparasiya edərkən maksimum orada patoloji toxumanı təmizləməyimiz vacib hesab edilir. Əks tədqirdə ikincili kariyesin baş verməsi və plombun xidmət müddətinin başa çatmasının tezləşdirilməsinə gətirən və daha ağır kariyesin ağırlaşmaları pulpit, periodontit kimi ağırlaşmalara gətirib çıxara biləcək bir tələbdir. İkinci tələb, intakt, sağlam toxumaların maksimal qorunması. Biz klassik plomplamalarda boşluqların klassik formalaşdırılmasında hər zaman bütün boşluqların qutu halına salınması, əlavə meydançaların və dayaq nöqtələrinin yaradılması haqqında ədəbiyyatlarda çoxlu materiallar var. Tələblər bu cür qoyulmuşdu. Amma müasir adgezib plomb materiallarında isə dişlərin yonulmasında çox az hallarda retensiyon nöqtələrinin yaranmasına göstəriş vardır. Çünki boşluq hansı formadadırsa, o cür də yonmaq lazımdır. Sağlam toxumanın maksimum qorunmasına nail olmaq lazımdır. Dediyim kimi, öncə dediyimiz kimi artikulyasyon kağızda düşmüş izlərin imkan varsa qorunmasına nail olmaq lazımdır. Və altında dentin olmayan minanın yonulması. Bu mərhələ isə öz növbəsində dentinsiz minanın bəslənmədiyi, davam gətirmədiyi anlamına gəlir və bu hallarda sallaq mina kənarlarının yonulub kənarlaşdırılması, sağlam dentin sərhəddinə qədər gətirilməsi vacib hesab edilməkdədir. Preparasiyanın ardıcıllığı. Preparasiyanın ardıcıllığı burada karies boşluqlarının açılması, karies boşluqlarının genişləndirilməsi, nekrektomiya, boşluqların formalaşdırılması, boşluq kənarlarının işlənməsi və ya fenirləmə, boşluqların təmizlənməsi və medikamentoz işlənməsi, preparasiyanın keyfiyyətinin yoxlanması kimi mərhələlərdən ibarətdir. İlk növbədə başlanğıc mərhələsi altında dentin qatı dağılmaya məruz qalmış və dentinsiz mina qatının sallaq kənarları götürülür. Boşluqların içərisindəki infeksiyalaşmış və nekrozlaşmış toxumaların kənarlaşdırılması üçün rahat giriş təmin edilir. Bu əməliyyatın məqsədinə həmçinin boşluqlarda qənaətbəxş görmə sahəsi yaratmaq da daxildir. Boşluqların açılması məqsədi ilə almaz və ya sərt xəlitələrdən ibarət olan fissur və ya kürəvi burğaçlardan istifadə edilir. Həm də bu burğaçların ölçülərinin seçilməsi boşluğun giriş dəliyinin diametrindən asılı olur. Fissur burğaçlardan istifadə edildiyi hallarda boşluqlar xaricdən tədricən dərinə doğru, yəni fissurların kənarları ilə kürəvi burğaçlardan istifadə hallarında isə boşluğun içərisindən xaricə doğru preparasiya əməliyyatı aparılmalıdır. Karies boşluqlarının genişləndirilməsi. Buna müasir ədəbiyyatlarda profilaktik genişləndirmə də deyilir. Bu, karies boşluqlarının açılması mərhələsinin davamı olub.
Məqsədi kariyesin gələcəkdə residiv verməsinin qarşısını almaqdır. Profilaktik genişləndirmə zamanı diş kariyesinin kariyesə həssas sahələri immun zonalara qədər yonulur. Həm də bu boşluqların genişləndirilməsi əməliyyatını həyata keçirmək məqsədilə yaxşı soyutma sistemi və mütləq yüksək sürətli turbin ucluqlardan və burğac olaraq isə almaz və ya sərt xəlitə başlıqlı fissur konuş şəkilli burğaclardan istifadə edilməlidir. Preparasiyanın bu mərhələsində də bütün növ karies boşluqlarının mövcud olan və genişləndirmə əməliyyatına mane olan yumuşalmış dentin qismən kənarlaşdırır. Bu əməliyyat öz növbəsində ekskavatorla və yaxud kiçik sürətli ucluqlara bərk edilmiş iri kütləvi burğaclarla yerinə yetirilir. Nekraktomiya. Preparasiyanın bu mərhələsində bilek təsnifatına görə təsnif edilmiş bütün boşluqlardakı yumuşalmış və pigmentləşmiş dentin tamamilə kənarlaşdırılmalıdır. Bu zaman yonulma əməliyyatı o hala qədər davam etdirilməlidir ki, boşluğun sərhədi şəffaf və sağlam dentinə çıxmış olsun. Şəffaf dentin anlayışı nədir? Buna sklerozlaşmış dentin də deyilir elmdə. Bu dentin qatı digər divarlarla müqayisədə daha çox karies boşluğunun ilk növbədə pulpar divarında, yəni pulpaya baxan divarında rast gəlinir. Bu, əslində bir müdafiə funksiyasıdır. Dentin kanalcıqlarını obturasiya etmək üçün kalsium duzları dentin kanalcıqlarına çökür və ona görə də şəffaf rəngdə dentin yaranır. Məqsəd isə odur ki, obturasiya olmuş, yəni kip kapanmış dentin kanalcıqlarından karies boşluğunda və ya qeyri-karies proseslərdə olan sərt toxuma patologiyalarında mikroorqanizmalar və onların toksinləri pulpaya nüfuz edə bilmir. Və deməli, pulpada patoloji prosesində yaranma ehtimalını azaltmış olur. Yumuşalmış və infeksiyalaşmış dentin İti ekskavatorlarla, böyük ölçülü kürəvi və ya armudu burğaclarla kənarlaşdırılır. Onların hazırlandıqları material sərt xəlitə və ya poladdan olmalıdır. Boşluqlardan dentinin təmizlənməsi üçün almaz başlıqlı burğacların istifadəsi məsləhət deyildir. İstifadə edilən burğaclar boşluğun dibindən, yəni pulpar divarından boşluğun kənar divarlarına doğru həm də kiçik sürətliyə istifadə edilməlidir. Soyutma sistemi hökmən yaxşı fəaliyyətdə olmalıdır. Əks tədqirdə pulpa ya qıza bilər, ya da yüksək sürətlə işlədilərsə və almaz burğac işlədilərsə pulpanın buynuzu və ya pulpa boşluğu açıla bilər və travmatik pulpit inkişaf edə bilər. Boşluqların formalaşdırılması mərhələsi. Preparasiyanın bu mərhələsinin məqsədi karies boşluqlarına elə forma verilməsindən ibarətdir ki, plomplama əməliyyatından sonra plomp boşluğa yaxşı fiksə edilsin və plomplanmış dişlər yüklənmələrə qarşı maksimum davamlı olsun. Başqa sözlə, preparasiyanın bu mərhələsinin məqsədi boşluqların retensiyon və rezistent formalı yonulmasından ibarətdir. Retensiyon və rezistent yonulma nə deməkdir? Retensiyon yonulma anlayışı altında plombun yaxşı fiksasiyası və gələcəkdə sürüşmə, yer dəyişmə etməməsi üçün yaradılan əlavə şərtlər başa düşülür. Bu şərtlərə retensiyon nöqtələr, retensiyon məntəqələr, retensiyon şırımlar, əlavə meydançalar, eyni dişdə olan və ya qarşı-qarşıya olan divarların konvergensiyası, yəni birləşdirilməsi kimi retensiyon yonma tədbirləri daxil edilir. Rezistent boşluq formalaşdırmaq dedikdə isə, plomplanmış dişin həm öz toxumalarının, həm də qoyulmuş plomb materiallarının funksional yüklənmələrə qarşı dayanıqlı olması başa düşülür. Bu tədbir həm də dişin intak toxumalarının, xüsusilə də diş qabarlarının və okkluzyon səthlərdəki kənari mina daraqlarının
maksimum korunması şərti daxilində həyata keçirilməlidir. Boşluqlara forma verilməsi əməliyyatları almaz və sərt xəlikdə başlıqlı fissur, konus şəkilli, armuda bənzər, alova bənzər burğaçların iştirakı ilə həyata keçirilməlidir. Həm də bu burğaçlar yüksək sürətli stomatoloji turbin ucluqlara bərkidilməli və su hava soyutma sisteminin iştirakı ilə də istifadə edilməlidir. Boşluq kənarlarının finirlənməsi mərhələsi. Bu əməliyyatlar boşluğun xarici divarlarında zəifləmiş, çatlamış, dentinlə rabitəsi qırılmış mina prizmalarının finirlənməsi və yaxud da başqa sözlə hamarlanması prosesindən ibarətdir. Məlum olduğu kimi, boşluqların xarici divarları əsasən minalardan təşkil olunur. Həmin mina toxumalarının kənarlarının kələkötür formalaşdırılması, qeyri-düzgün formalaşdırılması gələcəkdə plombun yapışmasını pisləşdirir və kariyesin residiv verməsinə zəmin yaratmış olur. Bir çox hallarda karies boşluğunun xarici divarlarının kənarlarını təşkil edən mina prizmalarının altında dentin qatı olmur. Belə plomplamaya buraxılan mina kənarları plomplandıqdan sonra çeynəmə təzyiqlərinə davam gətirə bilmir. Hissəvi qəlpəli qırılmalara məruz qalır və nəticədə mikroorqanizmalar həmin qırılma zonalarından nüfuz eləyir, invaziya eləyir və ikincili karies baş verir. Bu məqsədlə finirləmədə boşluğun xarici divarında 45%-li bucaq altında, bu əlbəttə ki 10-15%-dən başlayaraq 60%-ə qədər dəyişə biləcək bir bucaqdır, fars yaradılır. Farsdan da daha sonra bir qədər məlumat veriləcək, amma bu plombun daha etibarlı adyeziyasına nail olmaqdan ötürü yaradılır. Yəni, fas yaratmaqdan bircə o halda imtina etmək olar ki, boşluq keramik materiallara restorasiya edilsin. Qalan hallarda bütün plomplamalarda minanın sərhəddində təxminən üstə gəl çıxaq 45 dərəcəli bucaq altında bir meyillilik yaradılır. Həmin meyillilik həmi rəng effektinin yüksək olmasına gətirib çıxarır, estetik nəticənin yüksək olmasına gətirib çıxarır, həm də plombun gələcək daha davamlı olmasının nəticəsini verir. Fals hansı sərt xəlitələrdən hazırlanmış zərif dənəvər almaz burğaçların köməkliyi ilə yaradılmalıdır və xüsusi finirlər də mövcuddur ki, praktikada bunlarla da finirləmə aparmaq mümkündür. Burğaç maşınlarından başqa finirləmə əməliyyatı həmçinin əl alətləri ilə də yerinə yetirilə bilər. Buna mina bıçaqları və ya kəsərləri, cinci və kənarı trimmerlər də deyilir. Boşluqların təmizlənməsi və medikamentoz işlənməsi. Finirləmə əməliyyatı başa çatdıqdan sonra boşluqlarda qalan yonqar və ya digər qalıqlar diqqətlə boşluqlar kənarlaşdırılmalıdır. Bu qalıqlar əsasən boşluğun künc və divarlarında yığılıb qalmış yonqarlardan ibarət olur və onları təmizləmək üsullarının bir neçə fikir mövcuddur. Bir qrup müəlliflər su şırnağı ilə onun sadəcə yuyulmasından, əlbəttə distillə suyu nəzərdə tutur. İkinci qrup müəlliflər isə antiseptik məhlullarla yuyulması və işlənməsi fikirlərini müdafiə edirlər. Bunların hərəsinin özünün arqumentləri vardır. Distillə suyu ilə təmizlənmənin tərəfində olan müəlliflər hesab edirlər ki, boşluq antiseptiklərlə işlənsə belə dərin antiseptik effekt almaq mümkün deyildir. Dentin kanalcıqlarının dərin qatında mikroorqanizmalar kifayət qədəm qalır. Sadəcə antiseptiklərin
mənfi təsirləri öz izini buraxmış olur. Və bu distillə suyunu müdafiə edən müəlliflər hesab edir ki, ağzı çip qapadılmış, plomplanmış bir boşluqda mikroorqanizmalar yaşamamağa məhkumdur. Və eyni zamanda arqumentlərdən biri də odur ki, gezi plov materiallarında istifadə etdiyimiz 30-37 faizli ortofosfat turşusunun özü antiseptik effekt verir. Amma digər qrup müəlliflər isə antiseptiklərin tətbiqini müdafiə edirlər. Onlar hesab edirlər ki, 0,6 ilə 0,1 faiz arasında olan xlordioksidin 1-3 faizli hidrogen peroksid və 3-5 faizli natrium hipoxloritlə antiseptik boşluğun işlənməsi məsləhətdir. Onların arqumentləri isə odur ki, mikroorqanizmalar ən azı sayını azaltmış olur, incibə edilmiş olur və daha sonra hermetik ağzı bağlananda kariyesin daha sonraki plomb altında ağırlaşmalarına zəmin yaranmamış olur. Yəni, nəzərinizə çatdırmaq istədim ki, burada iki tirəlik var və hər kəs öz arqumentlərini müdafiə eləməkdə davam edirlər. Mübahisə mövzusu olaraq qalmaqdadır. Preparasiyanın keyfiyyətinin yoxlanılması. Bu mərhələ preparasiya işinin son mərhələsi olub, boşluqlara yekun baxış keçirilməsi və aparılmış işlərin qiymətləndirilməsindən ibarətdir. Bu zaman plomb kütləsinin qoyulmasına hazır olan boşluqlarda əsasən də nekroektamiya, formalaşdırma və finirləmə əməliyyatları yenidən qiymətləndirilir. Preparasiyanın qəbul edilmiş ümumi protokollarından kənara çıxma halları baş vermişsə və ya səhvlər buraxılmışsa, düzəlişlər verilir. Yenidən yonma əməliyyatı aparılacaqsa, boşluğun təmizlənməsi, yəni yuyulma və ya antiseptik işlənməsi mərhələsi yenidən həyata keçirilməlidir. Ancaq yaxşı olar ki, preparasiyanın bütün mərhələləri əvvəlcədən diqqətlə və düzgün həyata keçirilsin ki, preparasiyanın keyfiyyətinin son qiymətləndirilməsi zamanı yenidən işləmə və ya düzəliş vermə halları olmasın. Plomplama. Plomplama, restorasiya prosesinin hazırlıq və preparasiyadan sonraki son mərhələsi olub, kariyes və onun ağırlaşmalarının, o cümlədən də qeyri-kariyes mənşəli xəstəliklərin müalicəsi zamanı, dişin sərt toxumalarında olan boşluq və ya qüsurların plomb materialları ilə doldurulması yolu ilə onun anatomik formasının və funksionallığının bərpa edilməsinə deyilir. Plomplamanın məqsədi dişin boşluq və ya qüsurlarını hermetik doldurmaqla dişin daxili strukturlarını xarici mühitdən izolyasiya etmək, dişin anatomik formasını, funksiyasını imkan olduğu qədər də rəngini bərpa etməkdən ibarətdir. Plomplamada boşluqlar estetik və möhkəmlik göstəricilərinə görə diş toxumalarının əhəmiyyətli dərəcədə fərqlənən materialların köməkliyi ilə doldurulur. Bu məqsədlə amalqamalardan, sementlərdən, kimyəvi bərkəyən kompozitlərdən, işıqla bərkəyən az estetik kompozitlərdən və kompomerlərdən və s. istifadə edilə bilir. Müasir stomatoloji praktikada isə estetik və möhkəmlik göstəricilərinə görə diş toxumalarına daha yaxın olan işıqla bərkəyən müasir plomb materiallarının tətbiqi hal-hazırda dişlərin plomblanması terminini restorasiya termini ilə əvəz etmişdir. Restorasiyanın plomplamadan fərqi bədii gözəllik və təbiilik elementlərindədir. Və bu daha müasir termin olub, plomplama sözünü artıq tarixin arxivinə göndərmək üzrədir. Çünki ilk növbədə estetik tələblər daha çox önə çıxdığından artıq müasir stomatologiyada dişlərin plomblanması deyil, restorasiya. Yəni bu termin öz içərisində
yuxarıda dediyimiz kimi daha çox bəd təbiilik və gözəllik elementlərini özündə qatmaqla estetikanı önə keçirmiş olur. Kompozit materiallarla restorasiya haqqında bir qədəm geniş danışaq. İlk öncə restorasiya sözü nə deməkdir? Restorasiya bərpa etmə sözündən götürülüb, estetik, möhkəmlik və biomexanik xüsusiyyətlərinə görə diş toxumalarına daha yaxın olan kompozit materialların köməkliyi ilə dişlərin kariyesinin və onun ağırlaşmalarının, həmçinin qeyri-kariyes mənşəli qüsurlarının ağız boşluğunda bilavasitə bərpa edilməsinə deyilir. Estetik restorasiya dişin anatomik quruluşu və funksionallığını bərpa etməklə yanaşı, həmçinin dişin estetik xarakteristikasını da bərpa etməyə və hətta yaxşılaşdırmağa imkan verir. Estetik restorasiya dedikdə müasir işıqla bərkiyən materiallardan istifadə başa düşülür. Hansı ki bu materiallar digər plomlama materiallarının estetik, fiziki, kimyəvi xüsusiyyətlərinə görə daha təkmil plom materialları hesab edilməkdədir. Restorasiyaya göstərişlər. Restorasiya Black təsnifatına görə 1-ci, 6-cı sinif bütün kariyes zədələnmələri bərpa edilə bilər. Daha sonra qeyri-kariyes xəstəliklərlə zədələnmiş dişlər bərpa edilə bilər. Köhnə plombları əvəz edilə bilər. Dişlərin formasında və funksiyalarında anadan gəlmə çatmamazlıqlar, burada anomaliyalar və s. nəzərdə tutulur. Bərpa edilə bilər və başqa daha sonra pasientin estetik tələbləri, yəni köhnə restorasiyanın dəyişdirilməsi tələbi ilə tətbiq edilə bilər və digər bərpa edici müalicənin bir mərhələsi olaraq, yəni burada ortopedik protezlərin yaxşı funksionallığını və yapışmasını təmin etmək üçün dayaq dişlərinin restorasiyası nəzərdə tutulur. Restorasiyaya aid əks göstərişlər nisbi və mütləq olur. Mütləq əks göstərişlər absolyut da adlandıra bilirik. Absolyut əks göstərişlərə pasientin kompozit materiala və adgeziv sistemin hər hansı bir komponentlərindən birinə allergik reaksiyanın olmasıdır. Daha sonra boşluq və dişin sudan izole edilə bilməməsi səbəbidir. Və üçüncü, ən vacibi, hansı ki daha sonraki slaytdə biz bundan sizə məlumat verəcəyik. Pasientdə ürək əzələlərinin ritmlərini stimula edən ürək stimulyatorunun, kardiostimulyator dediyimiz bir aparatın olması, cihazın olması olan hallarda bunun tətbiqi əks göstərişlərə aiddir. Və nəhayət adgeziv materialları plomplamanın biz mərhələlərlə tanış olaq. Yəni restorasiyanın adgeziv materiallarla restorasiyanın mərhələləri ilə tanış olaq. Öncə deməliyəm ki, bunu biz sadəcə sadalayacağıq və daha sonraki slaytlarda bunların bir-birin izahını daha geniş verməyə çalışacağıq. Birinci, diş səthinin təmizlənməsi. İkinci, restorasiyanın ümumi planlaşdırılması. Üçüncü, diş rənginin təyini. Dördüncü, əməliyyat sahəsinin, yəni dişin ağız suyundan izolə edilməsi. Beşinci, boşluğun preparasiyası. Altıncı, boşluqların medikamentoz işlənməsi və qurudulması. Yeddinci, müalicəvi və izol edici araqatların qoyulması. Səkkizinci, diş toxumalarının aşılanması. Doqquzuncu, adgezivlərin vurulması və onların fotopolimerləşdirilməsi. Onuncu, kompozit materialların qoyulması və polimerləşdirilməsi. 11-ci,
Plomb səthinin hamarlanması, burada cilalama ve parlaqlanma nəzərdə tutulur. 12-ci mərhələ qoruyucu qatın yaradılması, 13-cü mərhələ pasiyente tövsiyələr, 14-cü mərhələ və sonuncu mərhələ pasiyente kontrol, baxış və restorasiyanın keyfiyyətinin qiymətləndirilməsi. Burada sayılan bu 14 mərhələdə öncə saydığımız plomplamadakı 3 mərhələnin bəzi mərhələlərini öz içərisində yerləşdirir. Bunları bir-birindən ayırmaq üçün bir qeyd etmək istəyirəm ki, onların daha çox plomplama, daha çox tarixi və köhnə ədəbiyyatlarda yazılan mərhələlər üzərində qurulmuşdur. Amma müasir restorasiyalarda artıq mərhələlər bu gördüyümüz formadadır. Hər ikisi imtihan materialınızın obyekti ola biləcəyini nəzərə alaraq hər ikisini mühazirənin materialına yerləşdirmişik. Və beləliklə bunları bir-bir detallı izahına keçək. Bu arada biz müasir terminologiya, müasir ədəbiyyatlarda inlay, onlay, overlay və pinlay deyən bir restorasiya növlərinə rast gələcəyik. Ədəbiyyatlarda sizə baza biliyi kimi hələlik demək istəyirik ki, inlay dişin sərt toxuması daxilində dişin qabarlarının zirvəsinə qədər fissur, ən dərin nöqtəsindən fissurdan qabarın zirvəsinin üçdə birinə qədər bəzi ədəbiyyatlarda, yəni yarısından az olmaq şərti ilə dağılmışsa, buna inlay restorasiya deyəcəyik. Onlay restorasiya artıq qabarların zirvəsinə doğru yaxınlaşmış olur, üçdə ikisini əhatə edir. Buna onlay adlandırılır. Overlay isə artıq qabarları aşıb dişin xaricinə çıxmış haldadır. Şəkildən göyrəkdə gördüyünüz kimi. Və nəhayət pinlay isə əlavə dayaq konstruksiyası ilə, yəni ki, ştiftlərlə bərkidilmiş, plomb ştiftlə bir yerdə bərkidilmiş restorasiyalar. Bunun hələlik baza biliyi kimi məlumatınız olmasını vacib hesab edirəm və gələcəkdə isə bunun işlənmə texnikası yuxarı kurslarda və tətbiq protokollarını öyrənəcəksiniz. Beləliklə, restorasiyanın mərhələləri. Birinci, diş səthinin təmizlənməsi. Dişin restorasiyaya hazırlanması kimi başa düşülən işlərdən biri də restorasiya ediləcək dişin həkim tərəfindən təmizlənməsidir. Yəni, professional gigiyenaya məruz qoyulmasıdır. Bu zaman həm də dişin qonşuluğunda yerləşən, bəzən isə antagonist qarşı tərəfdəki olan dişlər də bu demək, bütün növ diş çöküntülərindən minerallaşmış və minerallaşmamış diş daşı və ya diş hərflərindən təmizlənməlidir. Minerallaşmış diş çöküntülərinin təmizlənməsi məqsədi ilə əsasən əl alətlərinin istifadəsi məsləhət görülür. Minerallaşmamış diş hərfi və diş yastıqçığında isə sirkulyar fırçacıqlar, rotasyon fırçacıqlar, rezin kasacıqlar və yaxud da pardaqlayıcı başlıqlar olan vasitələrlə həyata keçirilir. Bu zaman tərkibində flüor olmayan abraziv pastalardan istifadə vacib hesab edilməlidir. Diş arası sahələrdən çöküntüləri təmizləmək üçün isə lafsan zolaqlardan, diş saplarından, flosların köməkliyindən istifadə etməklə həyata keçirilir. İkinci şəkildə demək, restorasiyanın ümumi planlaşdırılması. Burada baş verən proseslər demək, hansı plov materialı seçilir,
Əgər ştiftə ehtiyac varsa, parapulpar və ya kanal daxili və ya kanal xarici ştiflərə ehtiyac olub-olmadığı müəyyən edilir. Ağızın gigiyenik vəziyyəti analiz edilir. Diş ətinin iltihablı olub-olmaması qiymətləndirilir. Əgər ehtiyac varsa, restorasiyanın gedişində qanama ehtimalı varsa, parodont toxumalarının müalicəsi restorasiyadan daha əvvələ keçirilir. Öncə diş ətləri müalicə edilir, daha sonra isə plomplam əməliyyatları aparılır. Restorasiyanın ümumi planı pasiyentə bu mərhələdə pasiyentlə müzakirə edilir. Ona müalicənin davam etmə müddəti, müalicənin gözlənilən keyfiyyəti, ağırlaşma ehtimalı, ilkin planın gələcəkdə nə qədər dəyişikliyə uğraya biləcəyi haqda informasiya verilir. Və üçüncü şəkildə göründüyü diş rənginin təyini. Diş rənginin seçilməsi mərhələsi çox mürəkkəb və məsuliyyətli bir iş hesab edilir. Və restorasiyanın uğurlu nəticəsinin alınması üçün vacib bir şərt kimi qəbul edilməkdədir. Rəngin seçilməsi üçün ən optimal vaxt səhər saatları, daha dəqiq isə saat 10 ilə 12 arası hesab olunur. Rəng daha yaxşı günəşli havada dəqiq seçilə bilir. Ancaq bu hər zaman mümkün olmur. Çünki hava və günün vaxtı rəng ölçmə işinə hər zaman üst-üstə düşməyə bilir. O yüzdən də stomatoloji kabinetlərin ağ işıqla işıqlanması şəraitində aparılması da mümkündür. Rəng seçilməsində pasiyent, həkimin köməkçisi və həkim iştirak etməlidirlər. Ancaq rəng ölçmənin əsas məsuliyyətini əlbəttə həkim daşıyır. Dişin rəngi götürülən zaman onun səthi hava ilə qurudula bilməz. Çünki qurudulmuş mina mövcud olduğundan açıq rəngdə görünür. Rəng diaqnostikası dişin təbii ağızda olduğu mühitdə, yəni nəm halda olarkən aparılmalıdır. Dişlərin rəng diaqnostikası rənglərin yığınından ibarət olan standart rəng ölçəm şkalalarının köməkliyi ilə aparılır. Ancaq bu şkalaların demək olar ki, heç biri ağızda mövcud olan rənglərin hamısını əhatə edə bilmir. Amma əksər rəng ölçən şkalalar da 4 ton diapazonu təsvir edilir. A, B, C və D rəngləri. Demək ki, rəng seçmə zamanı adətən nələrə fikir verilməlidir və nələr təyin edilməlidir. Dişin hansı rəng qrupuna A, B, C və ya D-nə aid olması, dişin boyun hissəsinin rəngi, dişin orta üçdə bir, bu əsas hissəsi sayılır və dişin kəsici kənarının şəffaf olub-olmaması və onun şəffaflığının dərəcəsi və daha sonra isə minada ləkələrin və ya minanın çalarlığının təyini. Diş rənginin yuxarıda təsvir edilən üsulla təyin edilməsində müxtəlif səbəblərdən kənara çıxmalar baş verə bilir. Və bu da hər zaman öz işin nəticəsində demək, öz təsirini, öz izini buraxmış olur. Müasir stomatologiyada isə rəng ölçmək üçün rəqəmsal cihazlardan istifadə edilməyə başlanılmışdır. Bunların adı spektrofotometr, kalorimetr və ya rəqəmsal kameralar adlanırlar. Burada rəngin təyini rəqəmsal olub daha dəqiq götürülür. Dediyim kimi, dişin üç nahiyyəsindən dişin boyun, ekvator və
kəsici kənarından götürülür. Çeynəmə, yəni ki, okklüziyaya yaxın nahiyələrindən və bu daha yaxşı nəticələr almağa demək gətirib çıxarır. Daha sonra dördüncü burada isə əməliyyat sahəsinin ağ suyundan izolə edilməsi təsvir edilib. Demək, bu yüksək ixtisaslaşmış stomatoloji xidmətin artıq müasir bir elementi hesab edilməkdədir. Dişin mayədən izolyasiya edilməsi məqsədilə pambıq yastıqçıqdan, maye sorandan, ağ suyu sorandan, yəni az hallarda isə toz sorandan istifadə edilir. Ancaq bu vasitələr nisbi izolə edici vasitələr hesab edilirlər. Mütləq, absolut izolyasiya isə koferdan vasitəsilə həyata keçirilir. İzolə etmə prosesində retraksiyon sapların da tətbiqi demək artıq praktikada öz yerini çoxdan tutmuşdur. Koferdam nədir? Bunun artıq optradam, optidam, kivikdam kimi artıq modifiye olunmuş formaları praktikada mövcuddur. O elastik örtük olub, yəni ki, sağ tərəfdə gördüyünüz ikinci cərgədə şəkil. Diş toxumalarının maye mühitdən qorunmasının ən etibarlı vasitəsi hesab edilir. Plov materialının ən müasir formaları koferdama ehtiyacı azalsa da, onun tətbiqi müasir stomatoloji xidmətin tərkib hissəsidir artıq və nəticələrə kifayət qədər təsir göstərir. Yəni, müasir plovların nisbətən nəm mühitdə bərkidiyini nəzərə alanda düşünülə bilər ki, koferdamın tətbiqi o qədəmdə aktual deyil. Amma bu praktik olaraq özünü çox doğrultmuş bir vasitə olub, addım olub müasir stomatologiyanın demək vacib elementlərindən biridir. Demək, koferdamın tətbiq edilməsi hansı şərtləri təmin edir? Təkcə nəmlilikdən başqa, pasientin təhlükəsizliyi, yəni o, yumşaq toxumaları fırlanan əl alətlərimizlə və yaxud fırlanan rotasyon alətlərlə, bu burqaç maşınımızla və yongarlarla, fragmentlərlə, prob materiallarının qalığı ilə və s. çirkləndirilməsi və yaxud onların udula bilməsinin qarşısını alır. Əməliyyat sahəsini quru saxlayır. Bu da təbii ki, plov materialların demək olar ki, çox hissəsində bu çox vacib şərt hesablanır. Hal-hazırda isə bunun demək, daha modifikasiya olunmuş formaları istifadə edilir. Optradam adında təbii ki, bu üç ölçülü innovasyon texnika əsasında hazırlanıb. Demək, elastikliyinə və toxumalara uyuşma qabiliyyətinə görə koferdamlardan daha təkmil bir texnologiya hesab edilir və demək, asanlıqla dişlərə yerləşdirir və köməkçi alətləri istifadə etməyə ehtiyac qalmır. Demək, boşluğun preparasiyası. Boşluğun preparasiyasından biz öncəki slaytlərdə kifayət qədər danışdıq. Bu, ayrı-ayrı sinif boşluqların preparasiyasının qayda və xüsusiyyətlərini demək, uyğun olaraq seçilir və həyata keçirilir. Burada sadəcə o tələbləri xatırlatmaq yerinə düşür ki, sağlam toxuma maksimum qorunmalıdır,
Patoloji toxuma maksimum yonulub boşluqdan kənarlaşdırılmalıdır. Dentinsiz minanın saxlanması yol verilməzdir. Kiçik istisnalar olmaq şərtilə. Bu 3-cü sinifdə oral girişli boşluqlarda dişin estetik mənada daha estetik bərpa olunması üçün ön divarında dentinsiz mina qalırsa onu saxlanmasına göstəriş vardır. Daha sonra 6-cı boşluqların medikamentoz işlənməsi və qurudulması. Boşluqların medikamentoz işlənməsi və qurudulması preparasiyanın bir mərhələsi kimi öncəki izahlarımızda öz əksini təfsilatı ilə tapmışdır. O yüzden buna zaman ayırmayaq və növbəti 7-ci mərhələyə keçid verir. Müalicəvi və izol edici araqatların qoyulması. Şəkildən göründüyü kimi sxematik olaraq öncə pulpaya ən yaxın qatdan müalicəvi araqat qoyulur. Daha sonra izol edici araqat qoyulur. Həm də izol edici araqatın sərhəddi, dentin mina sərhəddinə qədər gəlib çıxa bilər. Əsla və əsla mina ilə plombun arasına keçməməlidir. Çünki bu gələcəkdə ağırlaşmaları zəmin yaratmış olacaqdır. Və daha sonra isə kompozit plomb sxematik olaraq belə verilib. İndi gəlin onların izahlarını verək. Demək, boşluqlar hazırlanarkən medikamentoz işləndikdən sonra və qurudulduqdan sonra qoyulacaq restorasyon materiala qədər təbii ki, boşluğun dərinlik göstəricisi nəzərə alınmaqla ayrıca qat şəklində müxtəlif araqat materiallarının istifadə edilə bilir. Bunlar iki yerə bölünürlər. Müalicəvi araqatlar, izol edici araqatlar. Müalicəvi araqatlar ikincili dentin yaranması prosesini sürətləndirmək üçün pulpanı sürətləndirməklə pulpanı xarici təsirlərdən qorumaq məqsədi ilə istifadə edilir. Bu materiallar müalicə zamanı pulpanın təsadüfən açılması hallarında pulpaya müalicəvi təsir məqsədi ilə də tətbiq edilirlər. Fəqət bu zaman dişdə pulpit əlamətləri mövcud olmamalıdır. Müalicəvi araqatlar antimikrob, iltihab əleyhinə stimulyasiya edici təsir göstərməklə pulpa toxumasını toksin və qıcıqlandırıcı faktorlardan qoruyurlar. Nəzərinizə çatdırmalıyam ki, indiki müasir izol edici araqatlar, müalicəvi araqatlar kalsiyum hidroksid tərkiblidirlər. Çünki kalsiyum hidroksidin pH-ı qələviyə doğru 11-12-yə bərabər olub, qələvi mühit yaradır. Bu isə turşun əks olduğuna görə praktik olaraq onun mühitində mikroorqanizmalar yaşaya bilmir, həm də odontoblastlara stimul edici təsir göstərir və ikincili dentinin yaranmasını sürətləndirir. Müalicəvi araqatlar onun üzərindən isə izol edici araqatlar qoyulmalıdır. Dişin dentinini həm plombun qoyulması zamanı, həm də sonraki vaxtlarda xarici mühitin əlverişli təsirlərindən, məsəl üçün kimyəvi maddələrdən və temperatur faktorlarından qorumaq məqsədi ilə istifadə edilir. İzol edici araqatlar mina dentin sərhəddinə qədər qoyula bilər qeyd etdiyimiz kimi. Onlar həmçinin dolmuş kök kanalları ilə daimi plomb materiallarını bir-birindən ayırmaq məqsədi ilə də tətbiq edilə bilirlər. İzol edici araqatlar funksiyasına görə, qoyulma xüsusiyyətinə görə, istifadə edilən materiallara görə müxtəlif variantlara bölürlər. Nazik qatlılara, 1 mm-dən nazik qatlılara ədəbiyyatda linerlər adı verilib, 1 mm-dən qalınlara isə bazis və ya bünövrə araqatlar, buna struktur araqatlar da deyilə bilir. Pulpanın vital vəziyyətində, yəni sağlam vəziyyətində
Ve boşluğun dərin olması zamanında bəzən həm müalicəvi, həm də izolyacı araqatlar qoyulması məsləhət görülür. Amma müalicəvi araqatlar bu zaman unutmaq lazım deyil ki, pulpaya çox nazik halda qoyulması məsləhətdir, çünki zamanla çökə bilir və pulpanın nöqtəvi proyeksiyasına nöqtəvi qoyulması daha məsləhət görülür. Daha sonra 8-ci mərhələ. Diş toxumalarının aşılanması. Aşılanma plombun adheziyasını artırmaq üçün turşu vasitəsilə dişin sərt toxumalarının işlənməsinə deyilir. Onun məqsədi kompozit materialların diş toxumalarına yaxşı yapışmasını təmin etmək üçün kiçik məsamələr yaratmaq, çirklənmiş dentin qatının aradan qaldırmaq, dentin kanalcıqlarının açılması və qeyri-üzvü maddələrin kollagenlər arası boşluqda həll olmasını təmin etməkdən ibarət olur. Müasir stomatoloji praktikada turşu qismində 30-37% ortofosfat turşusu istifadə edilməkdədir. Onlar maye halında və ya gel şəklində ola bilirlər. Aşılanmanın vaxtına gəldikdə isə uzun müddət diş minasının aşılanma əməliyyatının davam etmə müddətini daha çox ədəbiyyatlarda 60 saniyəyə qədəm yazırdılar. Amma indi müasir total aşılamada, yəni bütün dentinlə minanın eyni zamanda aşılanmasına görə bu vaxt 15, 30, 45 maksimum saniyəyə qədəmdir. Əlbəttə minanın aşılanması 30 saniyə, 30-45 saniyə məsləhət görülür, dentininki isə daha az, 15 saniyə. Demək, dentin qatının aşılanması zamanı demək çirklənmiş qat aradan qaldırılır. Çünki preparasiya edilən zaman, yonulan zaman hidroksiapatitlərdən, odontoblast çıxıntılarından, demək mikrob hüceyrələrindən, dentin yonqarlarından ibarət olur o çirklənmiş qat və demək onu götürür və burada hibrid zonası əmələ gətirir. Demək, aşılanma zamanı gel formasında olan turşu demək, dediyimiz kimi ilk öncə minaya çəkilir, daha sonra dentinə çəkilir və daha sonra hansı vaxt müddətində minanın və dentinin üzərində saxlanıbsa, yəni maksimum 45 saniyə, 30-45 saniyə saxlanıbsa minada, həmin saniyə qədəmdə su şırnağı ilə o diqqətlə yuyulmalıdır. Aparılmış aşılanma işinin keyfiyyətini aşağıdakı kriterilərlə biz müəyyən edə bilərik. Demək, rəngli aşılayıcı gel su ilə tam yuyulub, yuyulmalıdır. Hava şırnağı ilə qurulanan zaman minanın səthi təbaş ilə bənzər rəng alınır aşılanandıqdan sonra və dentin parıldayır. Yəni azca hava şırnağı ilə qurudulan kimi dentin parıldayır. Bu dediyimiz kimi onun aşılanmanın keyfiyyət kriteriyalarıdır. Daha sonra adhezif sistemlərin vurulması 9-cu mərhələ gəlir və onun fotopolimerləşdirilməsi. Burada biz yuxarıda adını çəkdiyi hibrid zonanın yaradılması bunu bir qədəm təfsilatı ilə izah edək. Bu qatın yaranması demək aşağıdakı kimi baş verir. Diş boşluğu turşu tərkibli gel ilə aşılanan zaman onun minası 5-10 mikrometr dərinlikdə götürülür və minada 30 mikrometr dərinlikdə mikroməsamələr yaranır. Nəticədə plomb porsiyanın yerləşdirilməsindən əvvəl boşluğa vurulacaq adhezin materialın, yəni dentinin dərin qatlarının nüfuz etməsinə şərait yaranır və ya hibrid zona əmələ gəlir. Yəni bu zona adhezif sistemin dentin kanalcıqlarına və kollagenlər arası boşluqlara nüfuz etməsi nəticəsində yaranır. Belə ki, boşluğa vurulmuş adhezif onun səthlərinə hopur, başqa sözlə mina səthindəki kələk ötürücülərə və dentin kanalcıqlarına nüfuz edir. Demək, kollagen liflərin səthini örtür və hibrid zona adını alır. Məhz bu qatın mövcud olması ilə adhezin material, kompozit material ilə möhkəm rabitə yaradır
Ve demek adcezye bu zaman istifade edilen adcezivler esasen muasir stomatoloji praktikada 4. 5. artık daha son məlumatlara göre 6. 7. 8. sınıflarında demek tətbiqi artık demek çok geniş yayılmaqdadır. Ve kompozit materialların koyulması, boşluğa yani yerleştirilmesi ve polimerleştirilmesi mərhələsi. 10. mərhələ. Demek, işıqla bərkiyen kompozit material diş boşluğuna el aletlerinin kömüyle koyulur. El aletlerinin materialının demek titanium materialından hazırlanması məsləhət görülür. Demek, bu məqsədlə müxtəlif ölçülü hamarlayıcılardan, kipləşdirici hamarlayıcılardan istifadə edilir. Onların köməkliyi ilə diş boşluğuna material qoyulur. Qoyulacaq materialın ölçüsü 1,5 və 2 mm bərabər olması məsləhət görülür. Demək, her koyulan qat isə ayrıca öz növbəsində polimerləşdirilməlidir. Yəni, görünən göy işıq vasitəsilə foton axını ilə bunlar polimerləşdirilir və nəticə etibarilə aşağıdakı effektlər alınır. Bu zaman qat-qat qoyulmasında, yəni nazik qat qoyulmasında aşağıdakı effektlər alınır. Plomb həcminin dəyişməsi bu zaman minimum olur. Çünki daha qalın, əgər bir qat qoyularsa, tutaq ki 4-5 mm, onda baş verəcək, plombda baş verəcək kiçilmə, polimerləşmə zamanı daha böyük olur. Nəinki tutaq ki 1,5 və 2 mm qalınlıqda hissə-hissə qoyulanlarda. Və bu çox vacib bir demək kriteridir. Bunu biz daha sonra izahını verəcəyik. Kompozit materialın həm də nazik qat qoyulanda daha yaxşı polimerləşməsi baş verir. Restorasiyanın daha sonra hər qatı işlənən zaman diş rənginin həm də seçilməsinin düzgün olub olmamasını qiymətləndirilə bilir və zamanında da düzəliş edilə bilir. Ona görə də hər zaman nazik qat halında qoyulması daha məsləhət hesab edilməlidir. Birinci qat xüsusilə nazik olmalıdır. Boşluğa qoyulan kompozitin daha yaxşı çipləşdirilməlidir. Işıqlanma mənbəyi isə kompozitin səthindən ilk öncə 1-2 cm məsafədən şüalandırmağa başlanmalıdır. Daha sonra isə 0,5 cm məsafəyə qədər yaxınlaşdırılmalıdır. Buna polimerləşmənin yumşaq startı adı verilmişdir. Amma müasir fotopolimerizatorlarda, cihazlarda özünün yumşaq start, daha zəif işıqdan güclüyə doğru edə biləcəyi artıq cihazlar demək praktikada tətbiq edilməkdədir. Kompozitin polimerləşdirilməsi üçün demək şüanın istiqaməti daha sonraki slaytlarda biz göstərəcəyik. Demək, istiqamətlənmiş polimerləşdirmə deyən bir termin var. Bunu biz daha sonra izah edəcəyik. Və polimerləşmə stresi haqqında da məlumat verəcəyik. Daha sonra plomb səthinin hamarlanması 11-ci mərhələ. Bu cilalanma və pardaqlamadan ibarətdir. Demək, okkluziyada nəzərə alınmaqla plomb səthinin son modelləşdirilmə metodudur, son modelləşdirilməsidir və bu çox diqqətlə və səliqə ilə yerinə yetirilməlidir. Bu plombun xidmət müddətinin uzanmasına, rəng effektinin uzun müddət saxlanmasına xidmət eləyən bir mərhələdir. Demək, hamarlanma əməliyyatı
Plomb polimerləşdikdən dərhal sonra da aparıla bilər. Ancaq daha yaxşı olar ki, bir sutkadan sonra yerinə yetirilsin. Çünki ilk anda polimerləşdirilmə xatırlamalıyıq ki, 50% həcmində gedir. Daha sonraki demək bir sutka ərzində 40% təbii ki, bir həftə ərzində isə daha 10%-nin polimerləşməsi başa çatmış olur. Cilalanma demək o qədər aparılmalıdır ki, dişdə quru parıltı effekti alınsın. Yəni bu şəkildə gördüyünüz demək vasitələrlə dişin üzərində demək kifayət qədər tələb olan uzun müddət və zəifçə su şırnağı əlavə edilməklə quru parıltı effekti alınana qədər bunu tətbiq eləmək lazımdır. Quru parıltı effekti nə deməkdir? Demək, dişin üzəri hava ilə qurudulduqda onun parıldaması başa düşülür. Bunun üçün dediyimiz kimi çox sayılı başlıqlardan istifadə edilir və pastalarında tətbiqi məsləhət görülür. Rezin, silikon polimerlər, kasacıqlar, disklərin köməyi ilə bu prosedurlar dediyimiz kimi həyata keçirilir. Və 12-ci qoruyucu qatın yaradılması. Qoruyucu qatı rebondik və ya postbondik də deyilir. Bu duru şəffaf hermetiklər vasitəsilə aparılır. Dişlər demək plomblama əməliyyatı qurtardıqdan sonra plomb ilə xüsusilə dişin sərhəddindən çox nazik zərif abraziv burğaçlarla bir qədəm demək yonulma aparılır çox zəifçə və bu turşu ilə aşılanır. Aşılandıqdan sonra isə dediyimiz kimi səthi hermetiklər dişin üzərinə çəkilir və polimerləşdirilir. Demək nəticə etibarilə mikroçatlar və dişin qüsurları qapanır. Demək diş daha çox parlaqlıq effekti verir, işıldama effekti verir və bu da gələcəkdə plombun həm effektiv, həm rəng qalıcılığı, həm xidmətinə müsbət təsir göstərmiş olur. Pasiyentə tövsiyələr 13-cü mərhələ. Şüa verilməsindən dərhal sonra kompozit materiallar dediyimiz kimi 50% polimerləşmiş olur. Daha 24 saatda 40%. Demək, sonrakı 7 gündə isə 10%. Bunu niyə xatırlatdım təkrar? İstəyirəm biləsiniz ki, plomplamadan sonra pasiyentə məsləhət görüləndə bu şərtlər mütləq nəzərə alınmalıdır. Demək, 2 saat ərzində məsləhət görülür ki, pasiyent tamamilə, 1 sutka ərzində isə bərk və qaba qidaları qəbul etməməlidir. Əgər plomplama və yaxud restorasiya əməliyyatı anesteziya altında aparılıbsa, demək, yumşaq toxumalarda hissiyat bərpa olunana qədər yemək yeməsi məsləhət görülür. Kompozitlər ilk bir sutka ərzində həm də özünə daha çox rəng hopdura bilirlər. Yəni, pasiyentə məsləhət görülür ki, tünd çay, kofe, rəngli şirələr, gilə meyvələr istifadə etməsin. Qadınlara isə 24 saat ərzində dodaq boyalarının istifadə etməmələri məsləhət görülür. Daha sonra 14-cü əsl vardır pasiyentə kontrol baxış və restorasiyanın keyfiyyətinin qiymətləndirilməsi. Restorasiya adətən başa çatdıqdan 2-3 sutka sonra və yaxud bir həftə sonra ona təkrar pasiyentə təkrar gəliş məsləhət görülür. Bu müalicənin effektivliyini, restorasiyanın estetik və
funksional nəticələrini qiymətləndirmək üçün çağırılır. Demək, bu zaman dişin anatomik formasına qoyulan bərpa edilən diş, plombun restorasiyanın uyğun gəlib gəlməməsi, plombun kənarı yapışmasının nə dərəcədə dəqiq olub olmadığı, restorasiyanın rənginin dişin rənginə uyğun gəlib gəlməməsi, quru parıltı effektinin olub olmamasına və restorasiyanın demək strukturunun homogen, həmcins olmasına nəzarət edilir. Və burada artıq öncəki slaytlərdə bəzi, yəni bu karies detektor dediyimiz bir belə deyək, maddədir. Zərərsiz bir maddədir. Dəfələrcə dişə tətbiq edilə bilər. Bu pambıq yastıqçığa, pambıq kürəciyə hopdurulub dişin boşluğuna qoyulur. Harda karies qalıbsa, patoloji toxuma qalıbsa, həmin yeri rəngləyir. Sağlam toxumaları isə əsla və əsla rəngləmir. Bunun əhəmiyyəti nədir? Adətən vizual olaraq boşluqların dibində bunu tətbiq eləməyə ehtiyac yoxdur. Çünki gözlə görüb kariyesi təmizləyə bilirik. Adətən dentin mina sərhəddində patoloji toxuma qala bilir və bu da gələcəkdə plombun, necə deyim, keyfiyyətsiz olmasına və ikincili kariyesin yaranmasına gətirib çıxara bilir. Bu falstardı preparasiyada. Bundan bir qədəm geniş danışmalıyıq. Burada birinci fals yoxdur. 90 dərəcə klassik yonulma üçün xas olan bir demək falsızdır. B bəndində mina boyu 45 dərəcəli falsdır. C-də isə minanın yarı faizindən yaradılmış meyillilikdir. D-də bucağı daha az, bu amalqamalar üçün olan bir demək yonulmadır. Y-də isə bütün mina boyu, fəqət bucağı kiçik olan bir fas yaradılıb. F-də isə bu novçaya bənzər faslar yaradılır. Bu faslar dediyimiz kimi dişlərin kənarı yapışması üçün çox vacib bir plombla yapışması üçün çox vacibdir. Çünki müasir plomblar daha çox minaya yapışmağa hesablanmış plomblardır. Bu halda fas yaradılırsa 45 dərəcə mina ilə təması daha çox olur. Rəng uyumunu, estetik effekti daha yüksək olur. Və mina ilə plombun, müasir plombun, adyezi plombun arasından mikrob invaziyasının qarşısı alınmış olur. Bu da nəticə etibarilə işin daha uğurlu olmasına gətirib çıxarır. Matrisalar plomblar qoyularcan dişin anatomik formasını dəqiqliklə bərpa etmək, sallaq plomb kənarlarının qalmaması üçün və gələcəkdə ağırlaşma plombun baş verməməsi üçün istifadə edilən bir vasitələrdir. Restorasiya edilərkən metal matrisalardan istifadə edilməksə, onlar çıxarıldıqdan sonra yenidən həm oral, həm vestibulyar, yəni həm dil, həm yanaq tərəfdən demək fotopolimerizatorla hər birindən ayrı-ayrılıqda 20 saniyə demək şua verilməsi məsləhət görülür. Əgər şəffaf matrisalar istifadə edilibsə, əlavə polimerizasiyaya demək ehtiyac yoxdur. Bu kompozitin kiçilməsi sxematik bir şəkildir. Gördüyümüz kimi dişə qoyulur. Mina ən bərk olsa da kövrək bir material sayılır. Dentində elastiklik var nisbətən. Üzvü maddələr çox olduğuna görə. Gördüyünüz kimi plomba qat-qat qoyulub, fəqət mina sərhəddinə gəlincə gərginlikdən, yəni plomb quruyarkən kiçilir, kiçilərkən stres yaradır. Stres yaradarkən
yapışmış minanı özü ilə gərir və onu mikroçatlar yaratmış olur. Burada isə demək, həcmin dəyişməsi ilə boşluğun dibindən demək, plombun, bondun demək, debonding qopub ayrılması. Bu nəticə etibarilə nə baş verir? Odontoblastların gəlib həmin boşluğun dibinə açılır. Odontoblastların uzun çıxıntısı reseptorları, Toms lifləri adına dentin qanacıqları, dentin qanacıqları ilə gəlib həmin nahiyəyə gəlib çıxır və onun ətrafında, Toms liflərinin ətrafında dentin mayesi olur və çeynəmə zamanı burada porşen effekti alınır. Çeynəmə yükü düşür, yük çəkiləndə plomb öz yerində yüngülcə hərəkət edən zaman dentin kanalcıqlarındakı mayeni özünə çağırır. Özünə çağıran zaman çox zərif olan odontoblastların uzun çıxıntısı, yəni Toms lifləri gərilir və bu zaman ağrı reseptorlar baş verir və dişdə həssaslıq baş verir və plomblama nəticə etibarından demək, pasientin şikayətləri üzə çıxmış olur. Ona görə biz öncə vurğuluyurduq ki, plomblar birinci ilk növbədə nazik qoyulmalıdır. Yəni onun kiçilməsi az olsun. Çox yaxşı boşluq dibinə kipləşdirilməlidir ki, bu cür hallara rast gəlinməsin. Biz polimerləşdirmə prosesində absolut əks göstərişlərin içərisində adını çəkmişdik ki, kardiostimulyator, yəni ürək əzələlərini stimulyasiya edən aparatlar qoyulur. Bu, elektronik bir cihaz olub. Biz fotopolimerizator ilə demək, işləyən zaman onun işini, proqramını poza bilirik. Bu, eyni zamanda ultrasəslə işləyəndə də aiddir. Polimerizatorla da işləyəndə də aiddir. Bu zaman onun proqramı pozularsa, ürək əzələləri fəaliyyətini dayandıranda o stimulyasiya edə bilməyəcək, şok verə bilməyəcək və nəticədə biz xəstənin demək, ağır nəticələri ilə üzləşə bilərik. O yüzdən öncədən anamnezin toplanması və bu cür halların demək, nəzərdə saxlanılması vacib hesab edilir. Daha sonra pulpaları demək, sağlam pulpalı dişlərdə parapulpar ştift dediyimiz bir ştiftlər var. Plombların daha yaxşı yapışması üçün əlavə dayaq konstruksiyası kimi istifadə edilməkdədir. Pulpası sağlamdırsa, bu ştiftlər təbii ki, pulpadan ən azı 0,5-1 mm aralı olmaqla dişin dentinin içərisinə bağlanır və bu plomba əlavə demək retensionluq, əlavə demək möhkəmlik qatmış olur. Bu kanal daxili ştiflər, bunlara isə intrapulpar ştiflər deyilir. Bu ştiflərin metal variantları var və artıq müasir şüşə lifli variantları var. Bunlar isə kanalın endodontik kanalın demək içərisinə bağlanır. Bunun da öz şərtləri var. Demək, bu kanalın kökün 1/3-sinə qədəm yerləşdirilməlidir. Diametri o qədəm olmalıdır ki, rentgenoloji olaraq onun sağında və solunda, yəni bütün dairəsində əslində demək, ştiftin diametri qədəm məsafə qalmalıdır. Yəni, çox böyük genişləndirilmiş və çox gərgin bağlamaq olmaz. Bunlar ağırlaşmalara gətirib çıxara bilər. Dediyim kimi, ştiftin 1/3 hissəsi kanala və kökə oturmalıdır. 1/3 hissəsi tacda qalmalıdır. Və şəkildə gördüyünüz kimi, belə bir dişin üzəri
berpa edilmiştir. Burada ise gördüğünüz gibi foto plomba ile diş berpa edilip ve elbette bu demek çap edilmiş bir işti jurnallarda, demek özümüze ait olan bir işti. Demek bu işin ön dişlerin siz berpasını görürsünüz. Şuşa lifli dediğim gibi ştiflerle restorasyada çok geniş istifade edilir. Metal ştiflerden artık bunlar daha estetik neticelere getirip çıxarır. Elastikliği de metallara nispeten daha yüksektir. Ve istenilen demek uygun diametrelerde bırakılır. Möhkəm olur, etibarlı ve estetik bərpalardır. Gördüğünüz kimi diş tacı demek olmayan bir dişin bərpasıdır. Endodontik müalicə olunur. Ştift özüne demek uygun ölçüsüne uygun onun dəstində demek burğacı vardır. Açılır, yerleştirilir ve üzeri ise adgezi plok materialıyla bərpa edilir. Burada ise travma almış bir pasiyentin demek bərpasından gelir. İlk önce deyim bu bərpalar direkt ve indirekt restorasyonlar olur. Direkt yani birbaşa laboratoriyanın kömeği olmadan biz öz kabinetimizde stomatolog öz kabinetinde edebileceği birbaşa bir demek bərpadır. Burada gördüğünüz kimi diş travma alıp dişin qəlpəsi kənarlaşdırılır. Daha sonra diş burada gördüğünüz kimi endodontik müalicə olunur, depulpasiya olunur ve rentgenoloji təsdiqini tapır ki, kök müalicəsi uğurlu gedibdir. Daha sonra biz bunu ölçüsü alınır. Ölçüsündən mum vasitəsilə dişin formasını veririk, dişləmə uyğun olaraq ve onun üzerinden gördüğümüz kimi ölçü materialı ile bir ölçü çıxarırıq. Buna silikon açar deyirik. Burada gördüğünüz kimi dişin köküne demek ştift otuzdurulur. Şüşə lifli. Daha sonra silikon açar koyulur. Dişin oral tərəfindən bərpa olunur. Daha sonra isə vestibulyar tərəfindən də bərpa oluna bilər. Amma buradakı taktikanın daha sonra ortopedik konstruksiya kimi. Bunu həm kompozitdən edə bilərik, həm metal keramik, zirkonium qapaqlardan edə bilərik. Dediyimiz kimi bu pres keramika vesaire müasir istənilən bir şey ortopedik veya bir konstruksiya seçilə bilər. Dişlər yenidən yonulur ve öz üzerine gördüğünüz kimi demek kapaklar, kompozit kapak bərpa edilir ve onun daha sonra bərpa edilmiş diş turşu ile aşılanır. Aşılandıqdan sonra ise həmin düzeltilmiş kompozit keramika duru kompozit vasitəsilə dişin üzerine yapıştırılır ve polimerleştirilir. Ve netice itibariyle gördüğünüz gibi demek derhal sonraki 4 yıl sonraki ve 10 yıl sonraki neticeler sizin karşınızdadır. Dediğim gibi indirekt restorasiya var. Bu restorasiya ise laboratoriyanın kömekliğiyle dolaylı yolla restorasiyadır. Gördüğünüz gibi yukarıda bir diş, 3 dişte bir dişin hem sağında hem solunda olmakla 3 dişte boşluklar mövcuddur. Biz ondan ölçü götürürük. Onu keramika materyalı ile laboratoriyada hazırlanılır. Ve o adgezif materyalla, adgezivlerle boşluğa simitlenir. Ve netice itibariyle gördüğünüz gibi körpüye benzer
bir ortada boşluk olmak şartıyla demek bir diş bərpa edilir ve demek gördüğünüz gibi kifayet kadem yaxşı bir nəticə alınır. Digərində ise kızıl materialla bərpa edilib ve bu da laboratoriyanın köməkliyi ile edilib. Elbette daha yuxarı kurslarda siz bunların demek işlenme prinsiplerini, protokollarını daha təfsilatıyla öğreneceksiniz ve helalik demek adhezif materialların imkanları hakkında ilkin baza məlumatı için demek bu keysleri size təqdim etməyi borç bildim özümə. Ve netice itibarından mühazirənin tezisi. Bugünkü mühazirə demek müasir stomatoloji xidmətdə dişlerin demek bərpası adgezi plok materialları ile daha arzulanan neticeler vermektedir. Bu əməliyyatlar birbaşa ve dolayı yollarla hayata keçirilmekle hem kalıcı estetik neticelerin yüksek olmasına hem de plombun xidmət müddətinin uzun olmasına səbəb olmaqdadır. Amma bu şərtlər əsas götürülür ki, restorasiyanın mərhələləri ardıcıl və dəqiqliklə yerinə yetirilmiş olsun. Əks təqdirdə gələcək ağırlaşmalardan qaçmaq mümkün hesab edilməməkdədir. Diqqətinizə görə təşəkkürlər.